İsti havanın nəfəsini kəsməsindən və qapı pəncəri açıb bağlamaqdan bezmisən, onda yaxın otur. Çünki səni bu dərddən Beko-nun bu kondisioneri xilas edəcək. A++ enerji sinifinə daxildir. Yəni, çox az enerji istifadə edərək 20-30 kvadrat metr sahəni ideal şəkildə soyudur və bunu edərkən həm cibinə qənaət edir, həm də təbiəti qoruyur. Səssiz işləmə xüsusiyyəti sayəsində evindəki sakitliyi və səssizliyi qoruyur. 29 desibel səs səviyyəsinə malik olan bu kondisionerin heç işlədiyini belə hiss etməyəcəksən. Deyək ki, evə elə indi girmisən. Dəqiqələrlə gözləməyə ehtiyac yoxdur. Sürətli soyutma və isitmə rejimləri imkan verir ki, istədiyin otaq temperaturunu qısa zamanda əldə edəsən. İstifadəçi dostu olan rəqəmsal idarə etmə paneli və pultu sayəsində divandan qalxmadan istədiyin rejimi, temperaturu rahatça tənzimləyə bilərsən. Əsas rejimlərdən əlavə timer, yuxu rejimi, enerjiyə qənaət rejimi kimi seçimlər də var. Kondisionerin filtrlərini qısa müddətdə və asanlıqla təmizləyə bilərsən. Bildiyin kimi, təmiz hava sağlam həyat deməkdir. İlin hər fəslində evində ideal temperaturu təmin edəcək və sənin ən yaxşı köməkçilərindən birinə çevriləcək bu kondisioneri sifariş etməyə tələs.